Ümumiyyətlə, Azərbaycanda yayılmış Allah anlayışı bir qədər fərqlidir. Ümumiyyətlə, yəni həm İslam dininə, həm də digər dinlərə baxdığımız çərçivədə. Lakin Allahın varlığını sübut eləyəcək heç bir dəlil olmadığı üçün, yəni İmmanuel Kantdan, sonra Spinozadan və digər alimlərdən tutmuş bugünə kimi gətirilmiş bütün arqumentlər din tərəfindən həm İslam alimləri, həm də Xristiyan alimləri, eyni zamanda İhudaizm dini tərəfindən gətirilmiş bütün arqumentlər İmmanuel Kant tərəfindən onun Kritika Çistova Razuma, yəni Təmiz Ağılın Tənqidi əsərində çox gözəl tənqid olunub və göstərilib ki, yəni Tanrının olması ilə bağlı heç bir arqument yoxdur və heç bir fakt yoxdur. Əkrəm bəy, Allah varmı? Bəli, Allah var, Allah Taala var, mövcuddur. Hələ heç nə yox ki, Allah Taala var idi. Və bundan sonra da, yəni bütün Allah Taalanın yaratdıqları olmayacaq, ancaq yenə Allah Taala var olacaq. Allah Taalanın var olması, Allah Taalanın mövcudluğu biz mənbələrdən öyrənirik, şəriət mətnlərindən öyrənirik. Quran-ı Kərimdə Allah Taala buyurub ki, de ki, Allah təkdir, Allah möhtacsızdır. Allah istəyə ehtiyacı yoxdur və Allahın mövcud olmasının yəni həm əqli dəlilləri var, həm təcrübi dəlilləri var, həm mənbələr əsasında dəlilləri var ki, Allah Taala var, kainatı yaradıb. Çünki heç nə öz-özünə var ola bilməz. Bütün varlıqlar, bütün həm insanlar, həm heyvanlar, başqa varlıqlar və Allah Taala da hər an yaratmaqdadır. Yəni Allah Taala da hər an yaratmaqdadır və Allah Taala yəni istədiyini yaradır. Quran-ı Kərimdə də bu barədə sahəsiz hesabsız ayələr var. Bizim bu ayələri burada açıqlasaq, təbii ki, vaxt çatdıra bilmərik. Quranda ikisə gələn məlumatlar, xəbərlər, demək olar ki, durub bu gündə uzaqlarını saxlayır. Sizcə, belə bir mükəmmel kitabın olmasında səbəb ilahi bir qüvvənin olmasında ola bilərmi? Düşünmürəm, burada ilahi bir qüvvə var, çünki Hər birimiz bilirik ki, bəlkə də çox az bir hissəmiz bilirik ki, Məhəmməd peyğəmbər, yəni İslam dininə əsasən o peyğəmbərdir. Məhəmməd çoban olduğu vaxtlarda həm də tacirlərin köməkçisi olmuşdu, tacirlərə kömək eləyirdi və bir neçə xristiyan mənbələrinə və yahudi mənbələrinə əsasən o tacirlərlə əlaqədə olarkən, yəni münasibətdə, danışıqda, ünsiyyətdə olarkən çoxlu onlardan informasiya almışdı və 40 yaşına kimi bütün bu informasiyaları toplayıb sistemləşdirilmişdi. Və bu günümüzə gələn Quran-ı Kərimdə göstərilən bir neçə fakt var ki, bəli, günümüzdə olan hadisələrlə, yeniliklərlə, elmi açılışlarla, yeniliklərlə özünü sübut eləyir və yəni həqiqətən biz düşünə bilərik ki, Quran-ı Kərim bunu öncədən xəbər verib. Amma əslində buna bu belə deyil, buna induksiya deyirlər. Ümumi cümlələrdən, ümumi sözlərdən istifadə eləyərək sonradan artıq yeni bir elmi açılış olandan sonra onu sistemləşdirilib müəyyən bir konsepsiyanın üzərinə otuzdurmaq. Buna induksiya deyirlər və induksiya baş verdiyi, yəni hal-hazırda aydın məsələdir ki, siyasətçilərimiz də induksiyadan istifadə eləyirlər və bu normal bir şeydir. Müəyyən ərəb xalqlarını idarə eləmək üçün Məhəmmədin hazırladığı Quran-ı Kərim çox yəni dəyərli və gözəl bir kitabdır. Həmin epoxa üçün, həmin dövr üçün təbii ki. Quranda olan ayələrin yəni tam olaraq elmi əsası olması və belə dəqiq olması bir daha sübut edirmi ki, bunu Allah göndərib? Yəni Məhəmməd peyğəmbər özündən yazmayıb. Əlbəttə, biz hamımız bilirik ki, Quran-ı Kərim Allah-Taalanın kəlamıdır. Yəni Allah-Taala danışıb, hərflə əsaslə danışıb və Allah-Taalanın kəlamını çatdıran Cəbrail əleyhissalam onu Məhəmməd peyğəmbərə və əvvəlki peyğəmbərlərə də çatdırıb və bildiyimiz kimi yəni Allahın kəlamı, vəhi Məhəmməd peyğəmbərə çatdırılıb, bunu qeyd elədik və Məhəmməd peyğəmbər də insanlara deyib ayələri. Və sizin sualınızda verdiniz ki, sualınız necə idi? Belə bu cür dəqiq məlumatların olması, bir daha sübut edirmi ki, bunu Allah həqiqətən... Bəli, həqiqətən Allah Taalanın var olmasının sübutları və Quran-ı Kərimin həqiqətən Allahın kəlaması olmasının sübutları hələ indiyə qədər kəşf olunub. Məsəl üçün, Quranda elə ayələr var ki, onu hələ indi alimlər kəşf edirlər. Ki, həqiqətən belə bir ayə var imiş. Məsəl üçün, dənizin qarışması ayəsi Quran-ı Kərimdə var. Sonra barmaq izləri var ki, bunu sonradan alimlər bunu kəşf etdikdən sonra görüblər ki, bu Quran-ı Kərimdə də var. Ondan sonra onlar da təsdiq ediblər ki, hətta ateist bir alim yəni bunu təsdiq etdikdən sonra Allaha inanıb, həqiqətən Allahın kəlamının
həqiqət olduğunu dəqiq əmin olub. Ondan sonra yəni belə möcüzələr, belə yəni həqiqətlər çox olur ki, yəni insanlar öz elmləri ilə oxuduqca, başa düşdükcə, anladıqca, dərk etdikcə Allah Taala'nın ayəsinə baxıblar ki, həqiqətən də Quran-ı Kərimdə varmış. Belə ayələr çoxdur. Məsələn, barmaq izinə bura misal gətirmək olar, iki nəzərin qarışması misal gətirmək olar. Başqa bir çox ayələrdə yəni Allah Taala'nın hələ ayələr, Quran-ı Kərimin nazil etdiyi ayələri hələ şifrəsi tam açılmayıb. Hələ inşallah yəni bundan sonra araşdırmalar hələ də davam edir. Ki, onun həqiqət olmağı yəni insanlar anlayırlar. Bütün dünyada Quran oxunur, başa düşülür və alimlər, yəni ağıl sahibləri onun həqiqətinin fərqinə varırlar. Bildirilir, Quran bütün elmlərin açarıdır. Sizcə bu doğru fikirdir? Quran bütün elmlərin açarıdır fikri təbii ki, yanlış bir fikirdir. Çünki elm dedikdə biz həm hikməti, həm belə deyək, humanitar və fiziki elmləri öyrənirik. Amma daha çox biz Quranı oxuyanda daha çox humanitar yönümlü çağırışlar orada görürük. Yəni humanizm yönümlü çağırışlar görürük. Orada təbii ki, təmiz elmdən heç bir fakt yoxdur, heç bir dəlil yoxdur. Lakin müəyyən yenə də dövr üçün İslamda belə bir anlayış var, qövm anlayışı. Təbii ki, qövmə görə onun elmin açarı olması məsələsi doğrudur. O da təbii ki, həmin o indiki Saudi Ərəbistan və Qüds ərazisi üçün doğru sayıla bilər. Amma indiki zamanda xeyir təbii ki. Bütün elmlərin açarı Quranda da deyilir, amma bir çox alimlər və əsasən ateistlər bu fikrinə razı deyil. Sizcə, həqiqətən bütün elmlərin açarı Qurandadır? Bütün elmlərin açarı Qurandadır dedikdə, yəni Quran-ı Kərim sadəcə Allah Taala'nın kəlamıdır. Quran-ı Kərimdə elə ayələr var ki, yəni orada Allah Taala insanlara istiqamət verir. İstiqamət verir. Ancaq tam da bütün hər şey Quran-ı Kərimdə var deyə bir anlayış yoxdur. Və sadəcə olaraq, yəni Quran-ı Kərimdə olan ayələr hər şeyin var olmasını sübut edən qısa sözlərdən ibarətdir. Ancaq o Quran-ı Kərimin özünün geniş açıqlamalarından biz başa düşürük ki, məsəl üçün Allah Taala Quran-ı Kərimdə yalnız müəyyən az sayda heyvanların adını çəkib. Amma o qədər heyvan növləri və yaxud bitkiləri götürək. Allah Taala Quran-ı Kərimdə yalnız müəyyən sayda bitkilərin adını çəkib, meyvələrin adını çəkib. Amma o qədər dünyada saysız hesabsız bitkilər, heyvanlar, həşəratlar var ki, yəni bunlar Quran-ı Kərimdə adı çəkilməyib. Və yaxud da ki, aləmlər var, aləmlər. Məsələn, Allah Taala Quran-ı Kərimdə buyurur ki, o aləmlərin Rəbbidir. Yəni o qədər aləmlər var ki, kainat, yer kürəsi, başqa planetlər. Yəni bunların hamısının xırdalıqlarına qədər Quran-ı Kərimdə çəkilməyib. Və yaxud da hər hansısa bir məsələ o demək deyil ki, tam hamısı Quran-ı Kərimdə olmalı idi. Allah Taala Quran-ı Kərimdə buyurur ki, əgər hər bir şey Quran-ı Kərimdə olsaydı, onda dəniz dalğaları, belə dəniz özü, dənizin özü mürəkkəb olsaydı və dəniz mürəkkəb, yəni dənizin də belə deyək, dünyada ən böyük okeanlar, dənizlər yox. Allah Taala onların misal gətirir ki, əgər onlar mürəkkəb olsaydı, yəni Allah Taalanın sözləri yazıb qurtara bilməzdi insanlar. Yəni ki, Allah Taala sadəcə olaraq insanların başa düşdüyü tərzdə, 7-ci əsrdə olan insanların başa düşdüyü tərzdə ayələri nazil edib. Ancaq Quranın həqiqiliyi və möcüzəliyi ondadır ki, bu gün 21-ci əsr olmasına baxmayaraq, hələ də alimlər yeni-yeni kəşf etdikdə görürlər ki, Quran-ı Kərimdə buna işarə edən ayələr var. Yəni qeyd elədiyim kimi, yəni tam təfərrüatı ilə orada yəni hamısı açıqlanmır. Sadəcə qısa və öz, yəni qısa və xülasə şəklində ayə verilir. Onun açıqlaması isə təbii ki, insanlar özü başa düşürlər, anlayırlar, dərk edirlər, inanan insanlar. Quran 7-ci əsrdə o vaxtın reallıqlarını nəzərə alınaraq yazılıb, təxmin edilir. Bəli. Amma bu gün baxanda heç də tam olaraq üst-üstə düşmür bu ki, həyat tərzimizdən Quranda yazılırlar. Tam olaraq yox, mən o fikirlə razı deyiləm. Əksinə, yəni həqiqət bundan ibarətdir ki, biz bu gün Quran-ı Kərim oxuyanda baxırıq ki, sanki Allah Taala bizlə danışır. Yəni müasir dövrümüzdə bizə xitab eləyir və biz onu oxuduqca, yəni bizdə o iman artır. Quran oxusa insanın imanı artır, insanın yəni Allah qorxusu artır, sonra insanın elmi artır, insanın dünya görüşü artır və sən başa düşsən ki, həqiqətən də bu Allahın kəlamıdır və bu təkcə 7-ci əsrə aid bir kəlam deyil. Bu hələ bizdən sonra gələcək, növbəti əsrlərə aid olan da bir kəlam olacaqdır və Quran-ı Kərim qorunub saxlanılır, mükəmməl bir kitabdır və belə də davam edir.